Kinarənin yoxa çıxmasından bir il ötəcək. Peşman oldum. Onlardan danışanda həmişə ağlayırdı, həmişə. Arzu və Dövlət niyə Lənkərandadılar? Oradan mənimlə gitti Bakıya. Deyirdi, mən bir səhv eləmişəm. Bir ilin tamamında Kinarə ilə bağlı veriləcək o xəbər. Bir aydan sonra gəldilər, apardılar. Arzu, Dövlət və Solmaz üçlüyü. Kinarənin yoxa çıxmasında kimin əli var? Gördüm, əlləri əsir. Dedim, niyə sən əllərini titriyir? Bütün sirlər, bütün etiraflar sən axtarıram da. O qız hansısa kətdə qalır. Mən orada öləcəydim. İntihar məktubu yazıb yoxa çıxan Mirzəcandan xəbər var. Axırda babağı çıxartdı, qaçdı. Çox. Hər kəsin tanıdığı Rasimin oğlu niyə evdən qaçıb? O, tüqüdür, gəlməyəm. Kəmməyəm, gəlmək, bir biləcək. Ramiz tapılacaq mı? Atada günah yoxdur, ataları qınamıyor. 28 il əvvəl paramparça olan bir ailə. Pis getdi, yəni. Hər kəsdən küsdü. İsraildən dayısının axtarışı üçün gələn Sənəm niyə yoxa çıxdı? Əlaqə saxlayıb həmən adamlara bu hadisəni biz deməliyik. Sən axtarıram, o axtarışı yekunlaşdırdı. Kimsə onu qəbul eləmək istəmir. Mir Tofiqin bacısı Rəna və qardaşı Mir Sadıq ondan imtina mı edir? Öldü deyilən anasının axtarışına çıxdı. 16 yaşlı Səkinəmiz öldü deyilən anasını axtarır. Səkinənin atası niyə ona yalan danışıb? Atam istəmir, anamı görməyəm. Mətanət 16 il əvvəl niyə qızını atıb? Göndəriblər, harasa yerini də deməyiblər. Şok təfərrüatlar. Az sonra sən axtarıram da. Gördüyə tamaşaçılar. Hər kəsi salamlayıram. Nə olur? Bugün həftənin sonuna yaxınlaşırıq deyə yorulmusuz, hə? Xoş gördüyə, hər kəsi salamlayıram. Xoş gəlmişsiniz. Pərvanə, necəsən? Nazilə Səfərlinin gəlinləridir bir. Kim var bugün? Elçin də burada. Elçin, bu Akşin ad günüdür. Akşin, səni təbrik edirəm, Akşin. Akşin bizim qəlbimiz, ürəyimiz, əzizim, canım, bizim operatorumuz. Paxıllığından göstərmir, hə, Elçin onu, yoxsa göstərdi, mən görmədim. Akşin bizim ürəyimizdir, təbrik edirəm, sənə can sağlığı arzu edirəm. Nişanlıdır, nişanlıdır, inşallah toyuna gedək, amma indi toydan qabaq Şəfa Yadigarova onu arıqlatmağa çalışır. Arıqlamasa toy olmayacaq. Və pərvanəmiz Nazilə Səfərlinin gəlinidir. Oruç tutursan mı? Hə, mən artıq sənə deyim ki, bir gün nə deyirsiniz Şəfqə xan? Bir gün orucumuzu orada açaq. Açaq. Gidək onlara. Bir gün gələcəm sizə. Gözəl yeməklər hazırlayırsan. İftarı sizdə açacağım. İnşallah, Şəfqə xanımla birlikdə. İnşallah. İşləri nə yerdədir onun Şəfqə xanım? Vermişik məhkəməyə birini artıq. Artıq birini məhkəməyə verdiniz də. Birini məhkəməyə verdiniz. Biri daşınmaz əmlakdan hələ cavab gəlməyib. Onlar bizə də bir ay əzada göndərirlər cavabı. Aha. Baş bu birisə işdəki hazırdır, o da verilir məhkəməyə. Medera deməli, nə qədər haqqı hesab eləyib ki, o cərrahi ilə sonra malicə ilə bağlı, o da gedir məhkəməyə, hazırdır. Alimenti alırsan da. Alır alimenti. Hə, alimentin gəlir artıq. Neysə də, gələcəm iftara. Bu həftə biraz gərgin bir həftə olacaq bizim üçün, amma növbəti həftə gəlməyə çalışacağım. Bu həftə bilirsiniz ki, 6-cı gün Cahid Şabbazov Gəncədə olacaqdı. 150-yə yaxın şəxs qəbul olunacaqdı, müayinə olunacaqdı. Onlardan bəziləri hansına ki yardımlar edəcəyik Bakıya gələcəkdilər inşallah. Allah Cahid Şabbazovun canını sağ eləsin. Allah belə insanların sayını çox eləsin. Və bir də mən hər kəsə buradan demək istəyirəm. Başa düşürəm, uğurlu insanlar hər zaman qısqanılır. Enerjili insanlar hər zaman qısqanılır. Amma
kimin nə, hansı maraqlarınız üçün qısqanırsınızsa qısqanın, amma imkansızlar üçün kömək edən insanları qısqanmayın. Qoyun, yəni, yardım etsinlər, onları ruhdan salmayın. Başarırsınız, siz də yaxşılıq edin. Bacarmırsınızsa, onda onların yolunu açın. Ən azı susun, susun, susun. Qoyun, onlar sizin üçün yaxşılıq eləsin. Yerinizə yaxşılıq eləsin. Nəysə, yəni, deməyim odur ki, Cahid Şabbazovun qəbulu Gəncədə. Bütün Gəncə ətrafı rayonlardan gələ bilərlər. Ayın 6-cı gün, ayın 26-sında səhər saat 7-dən 2-yə qədər bizim, deməli, mən özüm də gələcəm, müayinələr olacaq və sonra da imkansız bəzi insanlara nə qədər, onu artıq sayını Cahid Şabbazov açıqlayacaq, əməliyyatlar olacaq. Ramazan ayı boyunca, demişəm, aksiyalarımız olacaq. Bazar günü isə mənim ürəyim, canım Aytən Səfərovanın Türkiyədə bilirsiniz təhsil alıbdır, Azərbaycanın, ondan başqa mama ginekoloq mən tanımıram. Ondan başqa tanımıram, kim nə deyir desin. Tanımıram, bilmirəm. Aytən Səfərova bu ölkədə bir nömrəli mama ginekoloqdur. Yüzlərlə anaya övlad bəxş edən qadındır o. Sonsuzluqdan əziyyət çəkən minlərlə insan bizə müraciət edir. Ukraynadan, Orta Asiya ölkələrində, Rusiyada, hətta Avropada yaşayan, illərdir övlad üzünə həsrət qalan neçə-neçə insanlar bizə zəng eləyir ki, Aytən xanımın heç dünən, inanın, o qədər qəbul, o qədər doluydu ki, vaxt eləyib gələ də bilmədi. Hər gün vaxt eləyib gələ bilmir bura. Və rayonlardan Aytən xanım üçün həm ginekoloji problemləri, həm də sonsuzluqdan əziyyət çəkənlər ki, var idi. Onlar üçün də bir şad xəbər verim. Bazar günü, bu həftə bazar günü yenə Gəncədə Aytən Səfərova ilə Ramazan aksiyamız olacaqdır. Ginekoloji problemi olanlar, sonsuzluqdan əziyyət çəkənlər, elə bax bu dəqiqə bizim qaynar xəttimizə zəng eləyirsiniz, qeydiyyatdan keçirsiniz. Sizə hansı, deməli, xəstəxanada Aytən Səfərova sizi qəbul edəcək, həmən xəstəxananın adı deyiləcək. Bazar günü səhər saat 7-dən 2-yə qədər də Aytən Səfərova sizləri qəbul edəcək. Pulsuz müayinələriniz olacaq və onlardan biz Ramazan ayı boyunca pulsuz, təmənnasız əməliyyatlara, o cümlədən övlad sahibi olmaq istəyənləri sevindirəcəyik, pulsuz yardım edəcəyik. Yəni, həftə sonu Xoşqədəm Hidayət qızı Cahid Şabbazov, Aytən Səfərova Gəncədədilər. İntihar məktubu yazıb yoxa çıxan Mirzəcandan xəbər var. Axırda babağı çıxartdı qatçı. Çox az sonra sən axtarıram da. Bizə canımızdan dünən xəbər aldıq. Valla, mən şoqdayam, yenə deyirəm, mən şoqdayam. Bayramov, Mirzəcan Bayramoğlu. Bayramov, Mirzəcan Bayramoğlu. Axtarılır. Görənlərin sayı çoxalır. Çox maraqlıdır. İntihar məktubu yazıb, niyə ailəsindən üz döndərsin, niyə ailəsini aldatsın, niyə qaçsın Mirzəcan, niyə nənəsinə, anasına, yaxınlarına bu qədər zülm etsin bu adam, mən anlaya bilmirəm. Amma bəlkə kimlənsə gizlənir. Zənglər var, Şəfiqə xanım, zənglər var. Bayramov, Mirzəcan Bayramoğlu. Hətta xəttə bağlaya bilərsə, Şahin bağlaya bilirsənsə, Bayramov, Mirzəcan Bayramoğlu. Həftələr öncə yaşadığı yerdə, kanalın kənarında gödəkcəsi telefonu tapıldı. İntihar məktubu yazmışdı, mən bu həyatda yaşamaq istəmirəm. Amma ondan sonra bizim efirə gəldi valideynlər, biz inanmırıq, Mirzəcan həyatdadır, dedi. Həqiqətən də Mirzəcanla bağlı zənglər dayanmadı. Mingəçevirdə, Gəncədə gördükləri ilə bağlı xəbərlər gəldi. Ən son xəbər isə, Bakıdan gəldi. Mirzəcan həyatdadır, ölməyib. Görmüşəm, öz gözlərimlə deyən o şəxs telefon xəttindədimi? Bir az sonra telefona bağlanacaq. Davam edək itkinlərimizlə bağlı. Abuşova Gülnaz Polat qızı. Oğuz rayonunda mayın 22-sində evdən çıxıb və geri dönməyib. Gülnaz,
Harada olduğunla bağlı məlumatlar almaqdayıq. Qaynar xəttimizi görürsən, özün zəng eləyirsən, mənimlə əlaqə saxlayırsan. Gördün Nərmini? O bilirdi ki, mən arxasınca gedirəm və onu harada, bilirdik də ki, Nərmin hardadır. Mən ona zəng elədim, bircə cümlə deyirəm. Telefonu üzümə Nərmin qapatdı, amma 2 saat sonra yerini müəyyən eləmişdi harada. Daxırı özü dedi ki, gəlməyin, gəlməyin, mən özüm gəlirəm. İndi sənə də deyirəm, Gülnaz, baxırsan, bilirəm. Baxırsan, bilirəm, hər şeyi haqqında məlumatımız var, zəng elə bizə. Abuşova Gülnaz Polat qızı axtarılır. Tanıyanlar, bilənlər, görənlər, anonimlik qorunacaqdır, zəng eləyin, qaynar xəttimizi görürsünüz. Digər itkinlərimizlə bağlı məlumatlar. Musayev Ramiz Rasimoğlu axtarılır. Musayev Ramiz Rasimoğlu atasını tanımayan yoxdur, hər kəs tanıyır. Əziyyəti ilə övladlarını, zülümlə övladlarını böyütdü. O oğlunu küçələrdə qucağında alıb, yadımdadır bulvarda, o qucağında alıb uşaqlarını saxladı. Yəni, amma bugün böyüdükdən sonra atanı babelə gözü yaşlı qoyubdur. Ramizi tanıyanlar, bilənlər, görənlər bizimlə əlaqə saxlayın. Davam edək. Hüseynova Mətanət İbrahim qızı axtarılır. Mənim balaca Səkinəmin anası. Hüseynova Mətanət İbrahim qızı 15 il bundan öncə nə səbəb ola bilər ki, sən öz qızını qoyub və gedəsən? Səkinənin atası deyib ki, anam Mətanət ölübdür. Amma Səkinə inanmır anasının ölümünə. Elə deyilmi Səkinə? Var mikrofon? Əl mikrofonun götür. Var, var, hə. Mətanət. Mətanət Hüseynova İbrahim qızı. Bu şəkil sənə kim verib? Bu şəkil qonşumuzda var idi, ondan qonşunuzdan almışsan. Qonşunuz ananla bağlı nə danışır? Anamla bağlı heç nə. Sadəcə olaraq deyirlər ki, atıb gedibdir. Atamla anan ayrılıbdır. Biraz hündürdən danışa bilərsən. Yox, sən hündürdən. Səs reş soru. Yenə kimdir Şahin? Bizim qəhrəmanımız orada. Biraz səsi, səs. Qonşumuz deyib ki, atan anana ayrılıbdır uşaq vaxtından. Sən uşaq idin. O da mən deyirəm ki, hə. Atam da deyir ki, sənin anan ölübdür. Mən də inanmıyorum. Hüseynova Mətanət İbrahim qızı. Davam edək. Qəhrəmanova Ayşən namizəd qızı axtarılır. 2017-ci ildə bir oğlan onu çağırır və oradan yoxa çıxıb da Ayşən. Davam edək. Mehdiyev Əlzamin Əli Mirzə oğlu axtarılır. Yanvar ayının 17-sində yoxa çıxıb. Rusiyada Cəfərov Emin Qələmşah oğlu axtarılır. Türkiyədə Qəmbərov Firdovsi Rafiq oğlu axtarılır. Rusiyada Azərov Mahir Qonaq oğlu axtarılır. İranda Məmmədov Elman Fətəli oğlu axtarılır. Azərbaycanda Şirəliyev Bəxtiyar İxtiyar oğlu axtarılır. İkili ekranlarda bizim axtarışlarımızı görürsünüz. Burada tamaşaçıların içərisində əyləşib öz yaxınlarını axtaranlar var. Mən xahiş edirəm rejissorumuzda bütün veriliş boyu axtarılan şəxslərin şəkilləri geçsin ekranda və Mirzəcanı görən şəxs telefon xəttindədir. Xoş gördük sizi. Salam əleyküm. Xoş gördük. Mirzəcanı nə vaxt görmüşsünüz? Demək, Xoşqədəm xanım, onun mələk namını salamlayıram ilk olaraq və mən özüm valideynəm, mənim 7 yaşında. Bir dəqiqə, mən sizə xahiş edəcəm, siz telefon xəttində qalın, reklamlara ayrılırıq, reklamlardan sonra davam edəcəyik. Çinarənin yoxa çıxmasından bir il ötəcək. Peşman oldum. Onlardan danışanda həmişə ağlayırdı, həmişə. Arzu və Dövlət niyə Lənkərandadılar? Oradan mənimlə gitti Bakıya. Deyirdi, mən bir səhv eləmişəm. Bir ilin tamamında Çinarə ilə bağlı veriləcək o xəbər. Bir aydan sonra gəldilər, apardılar. Arzu, Dövlət və Solmaz üçlüyü. Çinarənin yoxa çıxmasında kimin əli var? Gördüm əlləri əsir. Dedim, niyə sən əllərini titirir? Bütün sirlər, bütün etiraflar sən axtarıram da. O qız hansısa kətdək olur. Mən orada öləcəydim.
Az sonra sen axtarıram da. Hə, Dövlət. Yox idi, ne neçə gün Mirzəcanla da bağlı zəng gəlir. Sənə sual verəcəm, Diyan. Çünki qonaqları da təqdim eləməmişəm. Mirzəcanı görən şəxs də telefon xəttindədir, amma tez qonaqlarımızı təqdim edim mən. Narınçaq Psixologiya Mərkəzinin psixoloqu Təranə Kazımlı. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağıyeva. Sən axtarımın tibbi eksperti, tibb üzrə fəlsəfə doktoru, uroloq, androloq Bəxtiyar Hüseynov. Əməkdar mədəniyyət işçisi, aşıq prezident təqaüdçüsü Ulduz Sönməz. Əməkdar artist Mehriban Xanlarova. Valla, bilirsən necədir? Mehriban xanımı həmişə mən görəndə tək mücadiləni tək başına mücadilə verməni, tək başına həyatda qalma, yüksəlmə. Baxırsan ətrafında insan çoxdur, amma sən təksən. Yəni bu qadın tək başına mücadilə verir. O qədər də yəni mən o ev şəraitini bilirəm sənin. Yəni o qədər belə deyək də kasıb deməyim, qəlb zəngin olsun. İndi ola bilər ki, böyük villalarda, böyük saraylarda kimsə yaşaya bilər, biz yaşaya bilərik və ya bir başqası. Önəmli olan bu sarayda qəlbində yəni sən zəngin olasan. Sən zəngin olasan qəlbində. Nə inirəm mən sarayları ki, nə inirəm mən o belə deyək, bahalı maşın var dövlət ki, bir imkansız mənim qarşımı kəsəndə ya gəlib qapımı döyüb deyəndə ki, mənə yardım et, əllərimi belə tutum, deyim heç nəyim yoxdur, su piçirəm. Var, mən bunu bilirsiniz, harada nə zaman bildim, Ulduz xanım. Mənim qardaşımın uşağı leykoz xəstəliyi ilə əziyyət çək, qan xərçəngi belə deyək, əziyyət çəkəndə biz bir nəfər çox zəngin insanın qapısına getmişdik. Yəni, o ki, yardım edin. Çünki Türkiyədə həkimlər 100 min dollar istəmişdilər. Uzun bir, yəni bu xəstəlikdən əziyyət çəkənlər bilir nədir. İlik köçürülməli idi nə? Çox uzun illər, yəni doktorumuz da bilir. Onda dedi ki, inanın ki, atama demişdi. Atam çıxdı, dedi ki, qızım, dedi, az qaldım ki, cibimdə 10 manat var idi, onu da çıxarım, ona verim. Hə, deyibdi ki, üzr istəyirəm, deyibdi ki, inanın ki, elə gün olur ki, heç biz burada normal çörək də yeyə bilmirik, su içirik. Şorba içirik deyib, yəni çox çətindir, atam çıxdı, mən demişdim ama getmə, mən demişdim ki, ata getmə. Dedi ki, mama, anama deyibdi ki, valla deyir, çox peşman oldum getdiyimə, cibimdə 10 manatım vardı. Allaha yalvardım ki, Allah, mənim cibimdə çox pul olaydı, bu ailəyə kömək eləyərdi. İndi Mehriban xanım çox əziyyətlər çəkir, çox zəhmətlə tək başına mücadilə eləyir, tək başına həyat mücadiləsi verir. Həmişə tək, düzdür. Allah müdafiə etsin, Allah qoymasın yıxılasan, Allah sənin ruzunu versin, Allah sənə yol açsın. Bəndələr kimdir ki, yolunu kəsəcək, qapını bağlayacaq, Rəbbim başqa bir qapı açacaqdır. Ruzini almağa çalışacaq, Rəbbim başqa bir yerdən sənə ruzi yetirəcəkdir. Amma, yəni, Mehriban xanım, inşallah hər şey yaxşı olacaq. Amma həmişə ki, ayaqüstə dura bilir. Hə. Nə qədər vursalar da ayaq üstə qalxa bilir. İnşallah hər şey yaxşı olacaqdır. Mən necə ki Tərlanın anası xatırlayırsınız. Dünən mən hara getdimsə marketdə, yolda, nə bilim, inanın ki, işıqforda dayanmışdıq, maşının pəncərəsini açdı, insan bir nəfər kişi, axsaqqal kişi dedi ki, xoş gedəm xanım, çox sağ olun ki, mənim adımdan Tərlana kömək eləyənlərə deyin ki, çox sağ olun ki, siz kömək elədiniz, Tərlana lazım olan vəsait yığıldı, Tərlan müalicə olunacaq, Tərlan ayağa qalxacaqdır. Dəhşət idi, yəni, o anlar, o hətta o bizim əməkdaşlarımız Tərlanın anasının həftələrlə buradakı o həyəcanını bir araya yığıblar o anları.
ayağa qalxması üçün 40 min manat pul lazımdır. Əziyyət çəkirəm. Xahiş edirəm. İmkan daxilində. Mənə köməklik edin. Barışıq üçün bura gəliblər. Xoşqədəm xanım. Bu bir səhvdir, olubdur. Xeyr, heç vaxt barışıq ola bilməyəcək. Öz balasını gətirsin, mənim balamı yandıran kimi. Yandırsın, gəlsin, qoysun cəmaatın yanına. Görüm cəmaat nə edir. Sənə mənim gözəl, qəlbi gözəl, özü gözəl, gözəl Fatimə, mənim qızım, ürəyim o təqdim eləyəcəkdir. Deməli, çox sağ ol, sənə qurban olum. Gəl, dur burada, verirəm indi sənə. 18.576 manat hesabdan kənar daxil olub bizə. 17.300 manat isə Sahilə xanımın adına gələn, hesabına gələn pullar isə 17.300 manat olubdur. 35.876 manat Tərlan üçün yığılıbdır. Hər birinizə minnətdaram. Dünyanın müxtəlif ölkələrindən Tərlan üçün bir ürək olan bütün qardaş bacılarımıza hamıya deyirəm ki, nə yaxşı ki varsınız. İnşallah Tərlan sağalsın. O pul sizin hesabınıza yatırılacaq, yalnız Tərlan üçün istifadə olunacaq. Mən səni kimi danışa bilmərəm, Adar qurban olum. Səni kimi hər bir də danışa bilmərəm. Ölənə kim səni boşlayam, qızım, ölənə kim? Ağlam, sən, mən kör ananı, yəsiz ananı, kəsiz ananı. Gözünüzü Cahit Şahbazova əməliyyat etdirəcəyik. Narahat olmayın, çünki gözündə də problem var Sahilə ananın. Ölənə kimi, ölənə kimi sizə boşlayam. Siz məni bura qəbul elədiniz. Məni ölməyə qoymadınız. Babamı ölməyə qoymadınız. Allah sizə kömək olsun bu əziz gündə. Əziyyətiniz halal edin, sizə qurban olun. Bağladım canımı sülfün telinə. Sən məni bıraqdın. Tərlana biz yardım etdik. Təşəkkür edirəm hər kəsə. Tərlan üçün, belə deyək, cibində son qəpiyini belə Xəzər TV-yə göndərən insanlara deyirəm ki, nə yaxşı ki varsınız, qarşınızda baş əyirəm. Dünən mən anamla, bacılarımla, çünki hər kəs bilir, onlar namaz qılır. Mən namaz qılmıram, oruc tuturam, amma namaz qılmıram. Allah mənə də nəsib edəcək inşallah bir gün, mən də namazımı qılacam. Amma hər birindən xahiş eləmişdim ki, o insanlara dua edin. Onlar və mən bütün tamaşaçılara da deyirəm, siz də dua edin. Allah o insanların ruzisini bol etsin, verdiklərini 5 qat özlərinə geri qaytarsın, bərəkətlənsin ruziləri. Siz bir insana həyat verdiniz, siz bir insana işıq verdiniz. Mən buna uğurumuz deməyəcəm, çünki Allah heç belə dərdləri bizə
gətirməsin ki, biz də bu dərdlərlə sizə müraciət etməyək, yalnız etməyək, yalnız millətimizin xoş günü ilə bağlı sizlərin önündə olaq, yaxşı günlər çəkib sizə göstərək. Və Tərlanın öz gözü heç, yəni öz gözü bu dəqiqə hələ ki həkimlər heç bir şey demir, gözləyirlər ki, Tərlan ayağa qalxsın. Amma Tərlanın anasının gözü də, Sahilə xanımın gözləri çox zəif görür. Sizlər də gördünüz ki, onu biz qolundan tutub otuzdururuq, qaldırırıq, çox uzağı görmür. Mən düşünürəm ki, Ramazan ayında böyük işlər görən, böyük qəlbə sahib Azərbaycanın ən belə deyək, peşəkar həkimi, göz doktoru Cahid Şahbazovdan xahiş edək, o etdiyi belə deyək, yardımlar ki olacaq insanlara, o insanlardan biri də Sahilə xanım olsun, onun gözün əməliyyat elətdirək və mən inanın mənə ki, heç mən bu barədə Cahid Şahbazovla danışmamışam. İndi əməkdaşlarımıza dedim ki, Cahid bəyə yığın danışaq, gərgin diş prosesi, yüzlərlə, minlərlə insan var, o tək, amma onun qəbul ona gələn, onun o şəfalı əlləri ilə gözlərini açmaq istəyən minlərlə insan var. Mən üzr istəyərək Cahid bəy ilə danışacağım, çünki bilirəm ki, yenə də işdən ayırmışıq biz onu. Xəttədimi Şahin? Xəttədir Cahid bəy. Cahid bəy, xoş gördük sizi. Xoş eşidildi. Hər zaman olduğu kimi yəni xeyirxah işlərinizdə davam edirsiniz. Mən də əməliyyatdayım hal-hazırda. Telefonu uzağıma tutublar. Yəni ki, dediklərinizin hamısını eşitdim, mən də anaya yardım etməyə hazıram, əlbəttə ki, müayinə etməmişəm. Etməzdən qabaq böyük bir söz verə bilmərəm, baxıb müayinə edərik. Əgər əməliyyatla düzəlmə ehtimalı olan bir şey varsa, mütləq düzəldərik, əlimizdən nə gəlirsə. Mən o bizim qardaşımızla əlaqədar heç bir zaman rəy bildirməmişdim, amma bəlkə də yersiz olacaq, onu bildirmək istəyirəm ki, Allahın bizə verdiyi əl, qol, göz, bədənimizi heç kim əlimizdən ala bilməsində haqqı yoxdur. Onun üçün o oğlan çox böyük haqsızlığa uğrayıb. Şiddətin hər cürəsini qınıyıram. Çünki bu da şiddətdir. Nə uşağa, nə yoldaşa, nə həyat yoldaşına, nə dosta. Şiddət qəbul oluna bilməz bir şeydir. Məncə, ən pis bir günahdır. Çünki o bədəni bizə Allah verib. Yəni, bəndə ala bilməz, ona zərər gətirə bilməz. Çox təşəkkür edirəm Cahid bəy. Minnətdaram sizə. Rəbbim sizin o böyük qəlbinizə görə versin. Bayaq da mən baxdım paylaşımda gördüm. Çox əsəbləşdiniz. Mən o barədə düzdü verişin o girişdə dedim sözümü, amma üstü örtülü dedim. Mən sizdən bircə rica edəcəm. Siz Cahid Şahbazov, təkcə mən 2 ildə mənimlə çalışdığınız dönəmi deyirəm. Minə yaxın insana təkcə əməliyyatlarınızı deyirəm. Mən hesabatlara baxıram, mən şok keçirtdim. Ki, bu qədər insanın gözün əməliyyat etmişsiniz və təmənnasız. Hər gün işiniz 6-dan 7-dən başlayır, gecə saat neçələrə qədər. Buna böyük bir enerji lazımdır. O enerjini də Rəbbim hər adama vermir. Rəbbim sevdikləri insana o enerjini verir. 5 dəqiqə, 3 dəqiqə biri ilə danışıb, hətta yaxın ailə üzvləri ilə danışıb, sonra qapını örtüb yoruldum deyən insanlardan fərqli olaraq, Rəbbim sizlərə, bizlərə o enerjini verib və şükürlər də olsun ki, bizə bu enerjini verib. Siz xahiş edirəm, ruhdan düşməyin. Çünki sizə gözləyən yüzlərlə insan var. Mən təkcə deyim ki, dünən mən o qədər çox qeydiyyatdan keçənlər var ki, Gəncədə hər kəs bilir ki, biz Cahid Şahbazovla 6-cı gün Gəncədə olacaq. 150 nəfər müayinədən keçiriləcək pulsuz və onlardan bəziləri pulsuz əməliyyat olunacaqdır. Mən sizə bir şey deyim, mən bunu elan etdikdən bir neçə saat sonra artıq 500 nəfər qeydiyyatdan keçmişdi. Bu hər kəsə nəsib olmur. Ruhdan düşməyin. Sizi sevən, sizə ümid bağlayan, sizdən kömək istəyən yüzlər və minlər var, lütfən. Sizi sevirəm. Mən də burada bütün Azərbaycanı salamlar, amma gəncə bir toy bayram kimi gedirəm. Sevinərək, çünki bizim yolumuzu gözləyən insanlar var. Biz buna borçluyuz və borcumuzu yerinə yetirəcəyik. Sizi öpürəm və bütün studiyadakı qonaqlarınızı salamlayıram. Və unutmayın, Cahid Şahbazov, mən sizi çox sevirəm, çox. Sağ olun. Sağ olun, uğurlar sizə. Uğurlar və artıq Sahilə xanımın əməliyyatını da biz danışdıq inşallah, əgər mümkün olsa Cahid Şahbazov onu da əməliyyat edəcək Şəfiqə xanım. Və siz nəsə demək istəyirdiniz? Yəni, mən demək istəyirəm ki, bu Tərlanla bağlı işə Sabunçu rayon polis idarəsində Süleyman Müstəntiq var, onun icraatındadır, o baxır və məni bir məsələ düşündürür.
Bunlar deyirlər ki, polis deyir ki, güya bu ekspertiziyaya göndərilib və bu qadının həqiqətən deməli psixi vəziyyəti, onun o vaxtı deməli özündə olmaması, özünü idarə edə bilməməsi psixoloji ekspertiza tərəfindən müəyyənləşdirəcək. Amma bu qadın axı azadlıqda gəzir. Lap tutaq deyirlər ki, bu qadın eləyib. Biz deyirik, o qadın eləməyib, onun qızı eləyib. Amma tutaq ki, bu qadın eləyib. Bəs əgər bu belə təhlükəlidirsə, bu anlaqsızdırsa, demək, əgər bu həbs olunmur, cinayəti bu törədibsə və törədib də biz bilirik ki, orada cinayət törədilib. Ortada, yəni bu, ortada fakt var. Baxın bu oğlanın durumuna baxın. Bu həbs olunmalıdır. Əgər cinayətkardırsa. Yox, əgər cinayətkar hesab eləmirlərsə, bu anlaqsızdır. Anlaqsız kimi qiymətləndirilirsə, onda bu yenə təhlükəlidir. Bu, başqa bir cinayət də törədə bilər. O halda da, bu halda da qadın sərbəst buraxılıb, qadına qarşı heç bir hərəkət olunmur. Şəfqə xanım, işin... Və biz də müvafiq hüquq mühafizə orqanlarına, yuxarı orqanlara öz şikayətlərimizi yazmışıq. Sahilə xanım, mənim bildiyimə görə Heydər Əliyev Fondunun prezidenti, bizim birinci vitse prezidentimiz Mehriban xanım Əliyevaya müraciət hazırlayıbdır. Mənim bildiyimə görə, bilmirəm, göndərmişsiniz hələ yox, amma dünən mənə dedi ki, Mehriban xanıma artıq müraciət hazırlanıbdır. Cənab prezidentə müraciət hazırlanıb, hüquq mühafizə orqanlarına şəxsən Daxili İşlər Naziri, cənab nazirimizə müraciət hazırlanıbdır. Həqiqətən də ortada böyük bir cinayət var. Bu cinayəti törədən insan azadlıqda gəzə bilməz. Kim olur, olsun. Sabah o cinayəti bizim ailəmizdə də kimsə yaşaya bilər. Yəni, bəli, bəli, bəli. Biz birinci hissəni bitirdik. Yəni, Tərlanın ayağa qalxması üçün əlimizdən nə gəlirsə o ailəyə dəstək verdik. İndi ən əsası ikinci bir hissə var ki, bu oğlanı, bu yaraşıqlı oğlanı gecə yatarkən düşmənin etdiyi kimi, biz bunu yaşamışıq, Qarabağda yaşamışıq, düşmən eləyibdi bizə, erməni eləyibdi Xocalıda, belə... Ay, ifadə işlədəcəyini bağışlayın məni. Yəni, yaxşı da ki, işlətmədim o ifadəni. Köməksiz vəziyyətdə, səhərə yaxın, saat 5-də bu oğlan bu vəziyyətdə yandırılıbdır. Onu yandıran kim olursa olsun, qanunla təbii ki. Qanunla cəzası nədirsə onu da almalıdır. Artıq işin ən əsas ikinci hissəsinə keçdik. İlkin müraciətlər hazırdır. Yəqin ki, sabah təqdim olunacaq o müraciətlər göndəriləcək və vəkilimiz Şəfiqə Nağıyeva. Mən sizdən xahiş edirəm. Ayrıca bir müraciət diləmək lazımdırsa məhkəməyə müraciət edin. Amma mən həqiqətən də tamaşaçılar da gördüm. O ailə bir manat belə bu oğlana kömək eləmədilər. Buradan necə gəlib çıxdı o qız? Bəzəhli, düzəhli. O ana, o qızı yandırmayıb. Mən demirəm, o oğlanı yandırmayıb. Mən demirəm ki, onu qız yandırıb ya bir başqa. Mən sadəcə sizə deyirəm. O ana, o oğlanı, Tərlanı yandıran o ana deyil. O ana deyil. Vəssalam. İndi onu da yəqin araşdırma gedir. Müraciətlə, araşdırma gedir. Nəysə, Mirzəcan. Mirzəcan, həftələr öncə intihar məktubu yazdım. Gödəkçəsini və telefonu kanalın yanında tapıldı, amma ailə deyir ki, Mirzəcan həyatı boyu özünə qəsd edə bilməz. Və həqiqətən də sən axtarama gəlib çıxdıqdan sonra hər şey dəyişdi. Mirzəcanı görən onlarla insan bizə zəng etdi ki, onlardan biri də xəttədi, xoş gördük bir daha. Hamını orada salamlayıram bir daha öz adımdan. Mirzəcanı nə vaxt gördün, harada? Demək, 3 gün bundan qabaq Agnes meydanından, mən hal-hazırda şəhərdə yaşadığım üçün ünvanım ora yaxındır. Filarmoniya meydanından İçəri şəhər metrosuna qalxanda, Filarmoniya parkında, demək, Qaladiv ağarının qırağında orada çoluq var. Bu insan yatmışdı orada. Mən bunun kim olduğunu yanı belə bilmirdim. Yəni, mənim iş rejimimlə bağlı olaraq, sizin saatla bağlı olaraq verilişimizi izləyə bilmirəm. Və mən təsadüf halda bu insanı qaldırdım, altında qara əski salmışdı və o həmin yer çoluqda nə bir ifunət gəlirdi ki, mən bu insana sual verdim ki, ay bala, sən burada nə yatmışsan? Bu insan öz dilindən təsirlədi. Dedi, mən evdən qaçmışam və həftə ora qədər idi ki, burada insan alçalmış insanlar yatar və mən də alçalmış kimi bir şeyəm. Bu insan bunu dedi. Nə dedi? Və 2 gün sonra mən təsadüfən onun şəklini orada görəndə mən 100 dəfə baxmışam o şəkilə yaxınlaşdırıb. Həmin insandır, valideynə bir kəlmə, bir söz demək istəyirəm, mən özüm də valideynəm. O insan intihar eləməyibdi, 3 gün bundan qabaq, gecə saat 2-3 radələrində, hətta orada araşdıra da bilərsiniz, gecə dövlət kameraları da var. Əynində servis parçivini, başı keçəl,
Hətta başımı belə qaldırmırdı. Mən dəfələrlə o insana sual verdim. Qardaş, başımı niyə qaldırmırsan? Bir qaldır görüm, kimsən burada yatmışsan? O insan axır-axırda əsəbləşib papağı, kepkalı papaq geyinmişdi və üstündən də kapşonka var idi taxmışdı. Papağı çıxartdı ki, üzüm sənə belə mi maraqlıdır? Bax. Və onda dedi ki, mən evdən qaçmışam. Dedim, gəlsən Uber taksi çağırım, pul verim gedə və dedi, yox, mən özüm gedəcəm. Və mən oradan sonra, mən nə bilim, belə bir hadisə var, durdum içəri şəhərdə. Və sonra siz nə var, yəni, harada gördünüz şəkili? Xanım, mən dünən sizin eserə təsadüf aldı, mən məzniyyət olduğum üçün sizin eserdə o şəkili görmüşəm. Və gördünüz ki, həqiqətən də Mirzəcandır. Bəli, 200% yox, 1000000% həmin insan idi. Hətta valideynə bir sual verim, onun qaşları da qalın deyil. Uzun qaşları var, mən hətta ona sual verdim. A, qardaş, qaşımın altını götürmüsənmi? Dedi, yox, mənim anadan gəlmə belə bir qaşım var, rayon ləhzəsində. Qaşının altı deyib, qaşının... Mən sual verdim, harada qalansan? Dedi, mən Bakılıyam, onda Bakı ləhzəsi yox idi. Səsi də nəzikdi, o insan qalın, səsi yox idi axı. Səsi necədir? Ay xanım, məni dinlə, siz onu dinləməyin, mən sizə sual verəcəyəm. Səsi nazikdir, qalın səsli deyil də, yəni, aha, doğru deyir də onda. Qaşı da nazikdir, aha. Başı, o həmən zaman başını təmiz qırmışdı, yoxsa... Aydındır, çox maraqlıdır. Aydındır, təşəkkür edirəm. Ay Allah, Bayramov Mirzəcan Bayramoğlu, bu isə zəng eləyən şəxs gördünüz, dedi, 1000000% Mirzəcandır və o həyatdadır, bu qədər insan. Hər halda, Şahin, həmən ünvanı dəqiq götürün, orada kameralar var, ailə yəqin ki, polisə verəcəkdir, polis həmən kameralarda baxar. Yəni, araşdırmalarımız gedir, Mirzəcanla bağlı xəbəri olanlar bizə zəng etsin, Gülnazın şəkili ekrana gəlsin. Gülnaz axtarılır, əziz tamaşaçılar. Abuşova Gülnaz Polat qızı axtarılır. Oğuz rayonundan 22-sində çıxıbdır. Atasını dəvət etdik, dedi, mənim elə qızım yoxdur. Telefonu qapatdım. Abuşova Gülnaz Polat qızı axtarılır. Tanıyanlar, bilənlər bizə zəng edin. May ayının 22-sində evdən çıxıbdır, geri dönməyibdir. Gülnazdan xəbəri olanlar, anonimlik qorunacaqdır. Qaynar xəttimizi görürsünüz, bizimlə əlaqə saxlayın və dövlət. Necədir vəziyyət? Haralardasın sən, ay dövlət? Mikrofonu götür. Lənkərandaydı, xışıqdan. Lənkərandaydınız. Bilirəm nə üçün getmişdiniz, o barədə hələ danışmayacam. Bəs yaxşı, getdin, mənə bir günlük, iki günlük demişdin. Sonra niyə gəlmədiniz? Bəs elə bir xışıqdan var. Biz Mehriban xanıma məktub yazdıq. Bəli, prezidentimizə yazdı İlham Əliyevə. Prezidentə yazdın. Bəli. Yəni, cənab prezidentə müraciət etdiniz, birinci vitse prezidentimiz Mehriban xanım Əliyevaya müraciət etdiniz bu hadisə ilə bağlı. Aydındır. Yəni, sonra siz gəlib çıxa bilmədiniz. Bu Arzu xanım. Arzu xoş gəlmədin, mən qoymayacam bura belə şey. Qoymayacaqsan? Niyə? Özüm gələcəm, lazım olsun. Təhqir eləyirlər də, bura gəlirəm, gəlir də. Kim, nə deyirlər artıq? Şəfqə xanım təhqir eləyir onu. Ay, lütfən, yəni, indi bir dəqiqə, Şəfqə xanım, bircə dəqiqə. Nə deyəcəm də? Bir dəqiqə. Bu nə deməkdir? Ay, tutaq ki, Şəfqə xanım nəsə deyir, Arzu qızın axtarır, Şəfqə xanım. Nəsə deyir, yox. Mən fikrimi deyirəm. Deyirəm, Arzu ev dağıdıb. Və onu demişəm, deyirəm. Xeyr, ev dağıtmayıb Arzuda. Və salam. Bir də ki, deyirsiniz ki, 20 yaş fərqi var mən. Sən evlə Arzu ilə yaşayırsan, sonra hələ boşanmamışsan, Arzu da başqasının evini dağıdıb. Bu təhqir deyir ki, Şəfqə xanım, deyirsiniz, 20 yaş fərqi var mənlə Arzuda. Bəli, var. Gətirəcəm pasportları, Xoşqədəm xanım baxar pasportları, deyərsin, necə? Bircə saniyə, deyənin reklamları ayrılaq. Çinarənin yoxa çıxmasından bir il ötəcək. Peşman oldum. Onlardan danışanda həmişə ağlayırdı, həmişə. Arzu və dövlət niyə Lənkərandadılar? Oradan mənlə gitti Bakıya. Deyirdi, mən bir səhv eləmişəm. Bir ilin tamamında Çinarə ilə bağlı veriləcək o xəbər. Bir aydan sonra gəldilər, apardılar. Arzu, dövlət və solmaz üçlüyü. Çinarənin yoxa çıxmasında kimin əli var? Gördüm, əlləri əsir. Dedim, niyə sən əllərini titiləyir? Bütün sirlər, bütün etiraflar sən axtarıram da. O qız hansısa kətdə qalır. Mən orada öləcəydim. Az sonra sən axtarıram da. Gülnaz axtarılır. Abuşova Gülnaz Polat qızı axtarılır. May ayının 22-sində evdən çıxıb və geri dönməyib. Gülnazla bağlı bizim əməkdaşlarımız dünəndən bir araşdırmaya başladılar və
İlginç faktlar var əlimizdə. Gülnazla bağlı xəbəri olanlar bizimlə əlaqə saxlayın, anonimlik qorunacaqdır. Gülnaz kimdir, haradadır, niyə evdən gedib, kimin yanına gedib, hara gedib? Bəlkə bunu dedim, Şəfiqə xanım. Deyirsiniz, mən sizə təşəkkür eləyərəm. Nəhayət ki, insanlar bilər ki, yolun azıbları, azmayıbları nədir, nədir. Mirzəcanın şəkli gəlsin ekrana. Mirzəcan, Bayramov, Mirzəcan Bayramoğlu axtarılır. Hər kəs onun yaşaması ilə bağlı xəbərlər verir bizə. Mirzəcanla bağlı xəbəri olanlar bizimlə əlaqə saxlasınlar və bu arada qeyd edeyim. Bazar günü Aytən Səfərova Gəncədə olacaq, dəyəz tamaşaçılar. Azərbaycanın bir nömrəli mama ginekoloqu, uzman doktor, yüzlərlə anaya, ana olmaq sevincini yaşadan qadın, doktor, sizin saat 7-də deməli, bazar günü saat 7-dən 2-yə qədər sizləri qəbul edəcək. Ginekoloji problemi olanlar, sonsuzluqdan əziyyət çəkənlər, elə bax bu dəqiqə bizimlə əlaqə saxlayın, qeydiyyatdan keçin ki, sizə hansı xəstəxanada Aytən Səfərova sizi qəbul etməsi ilə bağlı məlumat verək. Bazar günü səhər saat 7-dən 2-yə qədər 100 nəfər deməli, yoxlamadan pulsuz müayinədən keçəcək və onlardan bəziləri də imkansızlar pulsuz əməliyyatları həyata keçiriləcəkdir və dövlət. Dedin ki, şəxsiyyət vəsiqəni verəcəksən mənə. Şəxsiyyət vəsiqəmi baxarsın, arzunun da özümdə. Neçə yaş fərqin var? Yəni, yaş müzakirə olmur. İlhamə xanım rəhmətliyin sözü olmasın. Yaşın nə fərqi var ki? Oradan qutaranmı, üzr istəyirəmmi, nanay-nanay deyir, elə bununki ondan gəlib, yaşım bu qədərdir, bu qədərdir. Yox, siz vəkilsiniz, siz vəkilsiniz. Söhbət on, mən dəqiqə, bir dəqiqə, xaric edirəm, bax, xaric edirəm, mən efirimdən çıxmaq istəmirəm, bir dəqiqə dövlət, mən xaric edirəm, hər kəsdən şəxsi müstəviyyə müzakirələri gətirməyin. Mən məcbur oluram, efirdən çıxıram və mənim burada yüzlərlə insan oturubdur. Onlara vaxt ayırə bilmirəm. Mən savaşlara, davaşlara vaxt ayırə bilmirəm. Lütfən, şəxsi müstəviyyə gətirməyək. Sözünü deyirsənsə deyir. Siz vəkilsiniz, siz hüquqşünasınız, siz həkimsiniz. Siz bilmədiyi sözü necə deyə bilərsiniz? Hər halda olmasa burada oturur. Yox, bilmədiyi sözü çıxardamazsa. Yox, bilmədiyi sözü de biləkdə. Yaxşı, mən də bilmirəm. Bir dəqiqə Şəfiqə xanım bilmirəm, deyirəm. Necə fərqi yoxdur ki? İstəmişəm mənim ailə 20 yaşda fərq olsa yenə də istəyirəm onu. Mən ondan xoşbaxtam. Yaxşı, arzunu bura niyə qoymuşsun? Arzu təhqir olunur burada. Tahir müəllim, Şəfqə xanım təhqir eləyirlər. Keçəsə mən arzu deyir ki, mənim telefonum itib. Tahir müəllim deyir ki, sən yalan danışsın. Polis orqanları bəyəm yalan danışır. Telefon gətirilib bura, təzənə şəkilləri çəkilmək üçün pula görə edib. Telefonla da bağlı getmişdin də. Bəli, telefonla da bağlı getdim, amma adam... Belə olmaz. Şəfqə xan, neyəm? Qovun bunu orada. Mən onu təhqir eləməmişəm. Mən sözümü demişəm. Necə yəni, qovaq fikir bildirməsək ki? Mənə dəxli yoxdur. Məni çox təhqir elətdirirsiniz. Kim təhqir eləyir sizi? Çox adamlar. Bundan qabaq da mənə... Şəfqə xanım, bir dəqiqə xayiş edirəm. Sizə bir dəqiqə diyanın... Əlcək gətirmək, flanş eləmək, bətmən Bir dəqiqə, siz demişsiniz ki, 20 yaş fərqim var, siz demişsiniz 20 yaşı fərq... Yox, fikrinizi deyin, amma siz demişsiniz 20 yaş... Siz demişsiniz 20 yaş fərqim var, bu da deyil, mənim 20 yaş fərqim var, indi siz... 20 yaş fərqim var. Bəs necə olsun? Onda demə o sözü. Bəs soğam, siz deyirsiniz, o da deyir, mən dağıtmamışam da, indi bu nədir, bu təhbirdir. Şəxsi müstəviyyə gətirməyin müzakirələri. Xayiş edirəm. Bir dəqiqə. Yayınmayın. Şəxsi müstəviyyə gətirməyin məsələləri. Mən sözümü deyirəm. Mən münasibətimi bildirirəm. Mən insanlıq düzlük münasibəti bildirirəm. Deməli, onda deyək ki, ay kişilər, gedin ikinci arvat saxlayın. Arvatlarınızı qoyun evdə, uşaqlarınızı qoyun evdə. O ikinci arvatla da gəlin oturun burada. Bəsdir də. Şəfqə xanım, bir söz deyim. Bu qardaş var, yanı var, çistatı səhbə. Allah haqqımın Nurlanə ilə qalsaydım, ondan pis vəziyyətdə yələrdim. Yanardım, bəli, düz deyirsən. Çünki mən polisdə də vardı, mən başımı da vurub yarıblar. Doğru deyirsən, razıyam səninlə dövlət. Nurlanə ilə qalsaydın, sənin sonun o olardı. Bax, onu düzü. Nurlanə ilə qalsaydı dövlət, Nurlanə ilə dövlət qalsaydı, Nurlanə o vəziyyətdə olacaqdı.
Eləş ki, sinarədən bir xəbər. Gör, indi o ana nə çəkirsən, haqqın yoxdur onu evdə saxlamağa. Gətir, qoy, arzu otursun, qızın axtarsın. Şirin deyirəm, xoşudam, xanım deyir ki, gedirəm, əsəbləşirəm də xəstələnir. Neçə dəfə gedəndə marşrutlarda yıxılıb o, yəni, neçə vaxtı burada oturubdur? İndi əsəbləşir. Olmaz onun qızın alqanına deyir, qaltan eləyəndə əsəbləşib gedirdi. Əsəbləşib gedirdi, dağların evində elə söhbət olurdu. Yoxsa indi bu boş söhbətlərin yeri deyil burada. Bir də şey xoşuna falan, istəyirəm mən o telefonu oğurdan icazə versən, sizə bir dənə adını çəkin, bəlkə gətirdilər. Yox, ad çəkmə hələ. İndi sən mənə denən, arzu nə vaxt gələcək? Arzunu bura qoymuram kimi bir söz yoxdur. Arzunu sən yarı yoxdur. Təhqir olunacaqsa gəlməyəcək bura. Təhqir olunacaqsa gəlməyəcək. O uşağın axtarmaya gəlib. O gəlməyib ailə problemlərini həlləməyib. Bu günə qədər heç kəs heç kəsi təhqir etməyibdir. Olub. Mən onu səhv eləmişəm. Çıxartmamalıydım. Kəsib çıxartmışam. Amma bugündən kəsib çıxartmayacağım. Söz verirəm. Kimin kimə nə sözü var, mən onu tamaşaçıya verəcəm. Ki, qoy tamaşaçı baxıb özü qiymət versin. Anladın mı? Olubdur. Mən kəsib çıxartmışam dəfələrlə. Çünki mən efirə təhqir, söyüş vermirəm. Bunu hamı bilir. O 9 ildir mən televiziyadayam. Nə reyting üçün, nə heç nə üçün o davaları, o qırğınları, bir-birinə deyilən sözləri verməmişəm. Keçən gündə mən 4 dəqiqə, baxmayaraq ki, burada hər kəs görür ki, mən 1 dəqiqə mənə efir vaxtı verin, 1 dəqiqə mənə efir vaxtı, çox, daha çox talilər. Amma mən 4 dəqiqə reklama belə tez daxil oldum. Tez oldu. Ona görə də bir kərə burada bunu bir dəfəlik hamı bilsin, burada heç kəs təhqir olunmur. Hamı fikrin deyir, hamı, sadəcə mən həmişə bir şeyi xahiş edirəm ki, etik qaydaları gözləyin. Etik qaydaları, sərhədləri keçməyərək sözünüzü deyin. İstər ekspert olsun, istər gələn şikayətçisi olsun. Şikayətçi də sonuçda bir insandır. Mən əgər onların sözünü kəssəm, qarşısını kəssəm ki, demə, onda mən onların da hüquqlarını tapdalayıram. Amma şikayətçi də gərək nəzərə alsın ki, qarşısında oturan kimdir. Qarşısında oturandan sizlə danışacaq. Ən azından, yəni. Etik qaydalar var. Hər iki tərəf bugünə qədər verməmişəm efirə. Dövlət, söz verirəm, arzunu kimsə təhqir edirsə efirə verəcəm. Amma arzu hələ bugünə də qədər təhqir olmayıb. Onu da verəcəyəm efirə. Onu da verəcəyəm efirə ki... Oğluna, ailəsinə, nəyinə, müdaxilə eləyənləri verin ekspertə. Kimlər də onları öyrədir, başa salır ki, dur belə denən, onu da verin efirə. Onu da verəcəyəm. Biz də bir şey deyim sizə, bir şey deyim ki, burada, baba, bu, bura kameralardır. Burada kim nə inir, kim nə danışır, hamısı çəkilir. Bura televiziyadır, bura belə deyək, bizim nə evimizdir, nə həyətimizdir, nə də ki küçədir. Hətta indi da küçələrdə də kamera var. Artıq küçələrdə də, evlərdə də var, şəxsən bizim evimizdə kamera var. Yəni, ona görə... Ən azından Xoşqanım xanım, yəni Şəfqə xanımın sözlərində həqiqət var. Ən azından Şəfqə xanım vəkildir, işini biləndir. Ən azından Şəfqə xanım təbii ki, o qardaşımızın pisliyinə deməz, o arzının pisliyinə deməz, yaxşılığına deyər ki, pisliyi eləməz. Amma nəyisə araşdırıb, bax gör nə deyirəm qardaş sənə, nəyisə araşdırıb, bu gün gəlib sən Şəfqə xanıma deyirsənsə, sən haqsızsan. Sən o sözü qıraqda Şəfqə xanıma deyə bilərsən. Şəfqə xanım burada ekspert və vəkildir. Sizin kimi insanların, yüzlərlə insanın həyatını düzəldib, hər şeyi barışdırıb və qazanıb, sevinclə o xəbəri gəlib televiziyada deyib. Amma siz insanlar bəzən, çünki bu insanlar... Bir dəqiqə, xanım, bir dəqiqə, mən bunu televiziyada görüb bu sözü. Televiziyada eşitmişəm bu sözü. Hansı? Televiziyada deyib ki, 20 yaş fərqi var. Şəfqə xanım, hara gedirsiniz? We'll be right back.
babasının axtarışına çıxdı. Mənə 6 yaşım var idi babam gələndə. Ondan sonra babamı görməmişəm. 29 ildən sonra hansı sirrin üstü açılacaq? Bir məktub aldı. O məktub Yasin babasına nələri danışmaq üçün onu axtarır. Az sonra sən axtarıram da. Öldü deyilən anasının axtarışına çıxdı. 16 yaşlı Səkinəmiz öldü deyilən anasını axtarır. Səkinənin atası niyə ona yalan danışıb? Atam istəmir, anamı görməyimi. Mətanət 16 il əvvəl niyə qızını atıb? Göndəriblər harasa, yerini də deməyiblər. Şok təfərrüatlar. Az sonra sən axtarıram da. Əsəblərinizi cilovlayın. Çox gərgindir. Çinarə olayı elə bir olaydı ki, həqiqətən də bəzən yəni burada ekspertlərin, sonra şikayətçilərin, xüsusilə də Arzu və Dövlətin, onun ətrafında müzakirələr. Keçən dəfə Tahir müəllim eyni Şəfiqə xanım kimi az qala bütün sinirləri qalxdı. Mən hər kəs gördü ki, mən xahiş elədim ki, Tahir müəllim sakitləşin, onu mən sakitləşdirdim burada. Bugün Şəfiqə xanımı sakitləşdirirəm. Lütfən xahiş edirəm sizə, əsəblərinizə hakim olun. Hakim olun. Neçə uşaqlar küçələrdə qalır. Dövlət kimi adamların ucbatında. Şəfqə xan, bu aydındır. Bu aydındır. Bu aydındır. Amma hakim olun. Hər halda siz dövlət kimi yüzlərlə insanı görürsünüz. Siz dövlət kimi yüzlərlə insanın məhkəməsindəsiniz bugünə qədər. Və siz əsəblərinizi cilovlamağı bacarmalısınız. Siz dövlət deyilsiniz ki. Sözlərə. O kimdir gəlib məni təhqir eləsin? Şəfiqə xanım, siz əsəblərinizi cilovlamağa bacarmaz. Bu olay elədir ki, dövlət sizin şəxsi, nə də Çinarə şəxsi məsələniz deyil. Amma bu verilişdə, bəli, bu verilişdə Çinarə olayı ətrafındadır sizin əsəbiniz. Onun ətrafındadır. Bugün burada oturan hər kəs istəyir ki, Çinarə tapılsın və bütün müzakirələr, əsəblərin qalxması, enməsi, belə deyək, hamısı bununla bağlıdır. Amma yəni əsəblərinizi cilovlayın, çünki siz Şəfiqə Nağıyevasınız. O isə dövlətdir, lütfən. Onu da bilmək lazımdır ki, lütfən. Mən Şəfiqə Nağıyevasınız. O mənə o sözü deyə bilməz. Bir dəqiqə, siz onu birinci bir kərə, bir saniyə, sən yox siz, lütfən ya, şəxsi dövlət, lütfən. Lütfən. Nəyəcəm? Rusiyadakı şeyə dönək, xahiş edirəm. Fikri. Bitir artıq. Mən dedim, şəxsi müstəviyə yönəltməyin. Baxın, mən 10 dəqiqədir bu məsələni müzakirə edirəm. Kamera var. Bizə bütün dünya baxır. Dost da baxır, düşmən də baxır. Aydın oldu sana. Mən istəyirəm ki, bu Rusiyadakı məsələyə dönək biz. Uşağın görüntülərini ver Şahin. Deməli, bir nəfər ata mənə keçən həftə müraciət etmişdi. Yardım edin, uşağımı alım. Yardım edin, uşağımı alım qadından demişdi. Bax, bu uşaq idi. Sosial şəbəkələrdə bəlkə də hər biriniz bu şəkili gördünüz. Mənə uşağın videosunu atmışdı. İzləyək Şahin. Hayatı. Mama. Tuvaletdədir, mən özüm götürüb, danışdıram səndən səz. Atanı xəttə bağlayın. Dünən verilişdən sonra başqa şeylər yaşandı burada. Bu uşağı anası bu vəziyyətə salıb, ata bizə göndərmişdi ki, bu uşağı ana bu vəziyyətə salıbdır, ona görə uşağı biz ananın əlindən almalıyıq. Həmişə qadınlar gəlir ora, Xoşqədəm xanım, deyirlər ki, bizim uşağımızı ərimiz əlimizdən alıb, bizi döyüb. İndi isə mən həyat yoldaşım tərəfindən bu vəziyyətə salınmışam. Uşağımı alın o qadının əlindən. Mən də dedim ki, gəlin efirə. Gəlin efirə, dünən üçün efirdə olmalıydı, amma ata efirə gəlib çıxa bilmədi. Dünən mənə başqa bir bizim əməkdaşlarımıza səs göndərdi ki, bəs Xoşqədəm xanımdan xahişim var. Nə xahişi? Mən həyat yoldaşımdan barışıram. Bu məsələni qapadım.
Yəni, bu nə dərəcədə doğrudur? O şəkli çəkilərkən, yenə də könül məsələsi kimi, dedim, o videonu çəkənin ürəyi sızdamırdı mı, o videonu çəkirdi sübut kimi. Yəni, bunlar da araşdırılmalıdır, həqiqətə uyğun oxşamır. Amma acınacaqlı vəziyyətdə olan uşaqdır. İstəyir ana tərəfindən istifadə olunsun, istəyir ata. Ona nə deyirsən? Heç nə. Mən ona görə deyirəm də, o uşağın, yəni, o taleyini adam fikirləşəndə çox acınacaqlı vəziyyətdədir. İslam, uşağın atası İslam bəy xəttədir. İslam bəy, xoş gördük sizi. Salam, mələkər, vaxtınız xeyir olsun. İslam bəy, uşağın əlin qolunu bağlayan kimdir? Bu şəkil ki var, bu əlin qolunu kim bağlayıb? Xoş gələm, xanım. Sizin qadarınızı alaram. Çox sağ olun, köməyinizə görə. Allah razı olsun. Kəmalə qarınlara təşəkkürümü bildirirəm başda siz olmaqla. Yox, mənim sualım İslam bəy, sualıma cavab verin. Bu uşağın əlin qolunu bağlayan ki, o şəkil var. O kim bağlayıb o uşağı? Yoldaşın. Bu şəkili necə sizə göndəriblər? Özü də çəkib yollayıb, nə isə səhvini başa düşüb sənə xahiş edir. Bir dəqiqə, həyat yoldaşınız uşağın anası özü çəkib göndərib şəkili? Bəli, uşağın anası özü çəkib yollayıb, yəni bu işə sənə xitam qoyun, qadanı dalaram, sənə xahiş edir. Nə deyir? Bir saniyə, Diyan. Xitam qoy deyir bu işə. Mən kiməm ki, xitam vermək mənim səlahiyyətimdə deyil, İslam bəy. Mənim səlahiyyətimə aid deyil, o məhkəmələrin səlahiyyəti. Mən onunla yəni boş barışdım, boşana döyəm, yəni şeylə. Yəni cəhd deyiliksən, uşağımın da cəhdini mən cəhddən bilmişəm ki, mənim uşağım cəhddir. Yəni yaxşı ki, neçə onun məsələdir. Nə deyir? Mən eşitmirəm. Yəni cəhdini başa düşüb. Nə deyir? Yəni bunu bayıq. İkinci yoldaşı. Uşağın səhv yoldadır. Yox, uşağım səhv yolda deyil, uşağımın səhvini mən başa düşməmişəm deyirəm. Mən üzr istəyirəm, uşağımın səhvini başa düşməmişəm. Başa düşməmişəm. Açıq tərbiyyəsi üçün, tərbiyyəsi üçün edirik. Ay, İslam bəy. Hə, buyurun, siz danışın, o eşidir, eşidir. Başa düşmədim. Uşaq görəsən nə qılabal bir səhv eləyib ki, sən onu köpək kimi zəncirləmirsən evdə. Kim, sən hansı qadından barışmaqsa, o qadını mən o vaxt bağışlayarım, mənim evladımı, mənim uşağımı, mənim adamlar var ki, uşaq üzrünə həssətdir, tapa bilmir. O uşağı zəncir kimi bura bağlayan qadını hansı bir insan bağışlayar? Sən əvvəl orada utanmaq deyirsən ki, bu işə xitam ver. Elə bəlkə də sən özünü, yox, bəlkə də bunun özü elə belə uşağı, yalandan atır arvadının boynuna. İslam niyə dala çəkilir, mən sizə deyim. Günay Kəmalə xanım burdan İslama bir mesaj göndərdi. Adındır. Sənin adın nədir? Bəli. O da dedi, mənim adım İslamdır. O da dedi, sənin adın İslam deyil. Sonra qəbul olundu ki, Azərbaycanda bunun adı başqa cür olub. Bu adını dəyişdirib, saxta adla gedib. İndi bu işin üstü açılacaq deyənə, arvadının bəzi deməli, məlumatları var deyənə, cinayət işi qaldırılacaq deyənə, İslam da fikrini deməli, artıq deməli bu fikirdən İslam, İslam bəy, sizin sənədlərinizi dəyişdirmək başqa adlarla, dünən çünki Kəmalə xanım onu mənə dedi, hətta mən Kəmalə xanıma deyəndə ki, İslam bəy üçüncü gün burada olacaq dedi, xoş gedəm, o gəlməyəcəkdi. Həqiqətənmi sizin o problemləriniz vardı? Siz mənə ümid verirdiniz ki, mən gəlirəm, gedirəm bilet almağa, kassanın yanındayam. Xoş gələm, xanım, siz də deyirəm, mən gələcəm, bəlini gəlmirəm ki, gələcəm. Bu bir ki, deyim, mənim adım, familiyam dəyişməyə, bütün bunu Respublika məhkəmədə hamısı bilir ki, mən bəli adımı, familiyamı dəyişmişəm. Yəni, burada heç bir problem yox. Niyə, adınızı nə səbəblə dəyişdirdiniz? Adınızı niyə dəyişdirdiniz, ay İslam bəy? Mən də adımı dəyişdirmək istəyirəm. Adım xoşuma gəlmədi. Adınız xoşunuza gəlmədi. Aaa. Adınız xoşunuzda gəlirdi, Azərbaycandan çıxdınız, adınız xoşunuzda gəlmədi. Bəlkə səbəb var, Azərbaycandan çıxmaq üçün adınızı dəyişirdiniz. Deport olduq bəlkə. Bəli, deport olunub yəni. İslam bəy, bir saniyə, Diyanın suallarımı verim. İslam bəy, övladımın səhvi varıb, anası o cür bağlayıb. Amma mənimlə danışanda dediniz ki, mən övladıma pul göndərirdim. Mənim həyat yoldaşım pulu uşağıma istifadə eləməyibdi. Uşağımı, nə bilim, işgəncələr veribdi. Nə baş verdi ki, dünənləri ki, siz birdən-birə fikrinizi dəyişdiniz. Hətta həyat yoldaşınıza barışıq mesajları da göndərmişsiniz. Yəni, barışıq mesajları göndərmişəm. Həyat yoldaşımla keçməyiz ama belə ki, yəni keçmirəm. Yəni, mən o insanı nəsə edirəm, keçmirəm. Mən uşaqdır. Tərbiyyəsi üçün cəzasını verir.
cəzasını uşaq alır ki, yəni bunu mən bağışlayıram üstünə də keçirəm. Uşaq mənim üçün cəzasını verir. Artıq İslam burada heç kimdir. Və eyni zamanda İslamın arvadı da qoyaq qırağa. Bu Azərbaycan vətəndaşıdır. Azərbaycan uşağıdır. Bunu bu cür və vəhşiliklə döyülüb, bunun haqqında demək, şikayət edək, cinayət işi qaldı. Bəli, ana da günahkardır. Ana da uşağını əgər eləyibsə də şantaj aləti eləyib. Bu, ananı mən istəyirəm efirə bağlayaq. Çünki həqiqətən çox maraqlı. Amma İslam bəyi təkrar yenə bağlayacaq xəttə. Ananı da xəttə bağlayacaq. Ana nələr etiraf edəcək Xəzər Xəbərdir. Atasının ölümündən sonra babasının axtarışına çıxdı. Mənə 6 yaşım var idi babam gələndə. Ondan sonra babamı görməmişəm. 29 ildən sonra hansı sirrin üstü açılacaq? Bir məktub aldı. O məktub Yasin babasına nələri danışmaq üçün onu axtarır. Az sonra sən axtarıram da. Öldü deyilən anasının axtarışına çıxdı. 16 yaşlı Səkinəmiz öldü deyilən anasını axtarır. Səkinənin atası niyə ona yalan danışıb? Atam istəmir, anamı görməyimi. Mətanət 16 il əvvəl niyə qızını atıb? Göndəriblər, harasa yerini də deməyiblər. Şok təfərrüatlar. Az sonra sən axtarıram da. Gülnazın şəkli ekrana gəlsin. Dövlət anı. Bu, indi dövlət yoxdur. Getdi. Arzu lazım. Ho, hara gedir? Rasim, bu artıq buraları. Rasim. Nədən qorxacam? Dövlət mən başa düşə bilmirəm. Dövlətin getməyindən niyə qorxacam ki mən? Bir dəqiqə, sən dövlətin getməsindən niyə qorxacam ki? Dövlət gedəcək deyə başa düşmürəm. Dövlət gəlib burada oturmalıdır ki, onun yerinə kimsə oturmasın. Burada bu qədər problemli insanlar var. Bəli. Sən qalarsan, ortada. Sən ortada qalarsan. Yaxşı, oldu. Yaxşı, oldu Rasim. Keçək. Həsəni Çinarə Cəlal qızı. Davam edək. Gülnazın şəkli gəlsin. Musayev Ramiz Rasim oğlu axtarılır. Atası da görürsünüz. Bülbül kimi ötür burada. Bülbül kimi. Mən bir şey anlamıram ki, bu cür bülbül kimi ötən kişinin oğlu nətər qaçıb evdən Mehriban xanım. Ona görə mənim oğlumu yoldan çıxardırlar. Oğlumu bizə istifadə edirlər. İstədirlər, pul qazandırırlar. Rasimdə dostları var. Yoldan çıxardırlar. 14 yaşında uşaq sigaret çəkər. Və onu köllərdə böyütəcək. Ona görə mən səndən xahişəm. 14 yaşında uşağın həyatını köməklə gələr. Aydındır. Musayev Ramiz Rasimoğlu axtarılır. Gülnazın şəkli gəlsin ekrana. Abuşova Gülnaz Polat qız axtarılır. May ayının 22-sində Oğuzdan çıxıbdı, geri dönməyibdi. Gülnazla bağlı çox ilginç məlumatlar alırıq. Qaynar xəttimizi görürsünüz. Anonimlik qorunacaqdır. Gülnazla bağlı xəbəri olan kim varsa bizimlə əlaqə saxlasın. Amma araşdırmalarımız gedir, bəzi məlumatlar var. Gülnazın keçmişi, indisi, bugünü, hə? Uşaqlar var. Uşaqlar var. Nə yaxşı yavaş dediniz uşaqları var. Neyinim Ayşə? Neyinim o da yorğan sırmağa gedir. Nə? Yorğan sırmağa. Hə. 8 aylı görürsüz də bax indi mən yetim nə deyim Şəfiqə xanıma. Məni sözləri ilə vurur. Diyanın ev bax indi mən neyniyim? Mən gedirəm, tərk edirəm sizi. Hara mən qoyuram? İndi mən gedirəm. Gedirəm. Məni tərk canım ürəyim, odur. İndi deyəcəklə şov yaradırlar, əyalı. Baxıram, yazmışsınız ki, bəstərində şov yaradır. Vallahi, billahi şov yaratmır. Bu qadın, həqiqətən də buradakilər, baxıram, yazıblar mənə. Ay, xoş qədəm xanım, şov yaradır. Mən zorla bu qadına deyə bilərəm ki, yəni, indi gördünüz ki, bax, mən, bax, indi bu belə idi. Mən hara gedirəm efiri qoyub. Bax, bu indi düzüydü. İndi görün ki, nə şovdu, nə şov deyil. Burada mən yenə deyirəm, gərginliklər var, əsəblər tarıma çəkilir. Çünki burada insan taliləri var. Bəli, mən bəzi məqamlarda susuram. Gülnazla bağlı bildiyim var. Nətər deyim mən bunu? Deyə bilmirəm.
Amma gəlməsə, yəni məlumat verməsə, çünki ana göz yaşları tökür. Mən sizə söz verim, Şəfqə xanım, sabah burada hər şeyi açıqlayacağım. Uşaqlar yazıqdır, o ər yazıqdır. Mən hər şeyi açıqlayacağım burada. Ata xəttədir mi, İslam bəy? İndi cavab vermədi. Bax, indi deyin görün mən neyim. Deyəcəm, deməyəcəm. Anasını bağlayın, uşağın anasını bağlayın. Valla, indi mən neyim? Açım deyim hər şeyi. Sizə daxil olub axır bu. İndi bunun haqqında cinayət işi qaldırmaq lazımdır, şikayət verməli. O uşaq o valideynin hüququndan ana da, ata da məhrum elənməlidir. Çünki bu uşağı bu vəziyyətə salıb. Hər öz mənafelərindən istifadə eləyirlər uşaqdan. O uşağın bu qədər indi bu dəqiqə biz görürük, bu qədər də insan tamaşa eləyir, müdafiəçisi var. O ata da, o ana da qanundan yayına bilməyəcəklər. Şəfqə xanım da burdadır. Psixoloji vəziyyət o uşağa necə təsir eləyir? Çox pis təsir eləyir. Əlbəttə ki, qul kölə vəziyyətinə salınır. Biz bunları bayaq Xoşqədəm xanım deyir, düşmənlərimizdən görürük bunları. Ya öz ata, anası, övladına bunu eləyə bilər, yəni. Ananı istəyirəm, mən Kəmalə xanımı da xəttə bağlamağa çalışın. Kəmalə xanımı xəttə bağlamağa çalışın. Nə deyim mən? Bax, indi deyin də. Uşağın şəklini atıb, nə? Mən ananın əlindən. Ana ilə də bağlı məlumatlarımız var. Mən demişəm də, bu məsələ ilə bağlı mənim araşdırmam var. Mən bu araşdırmanı verəcəyəm efirə. Mən heç kimsə inciməsin məndən. Amma Kəmalə xanımı xəttə bağlayım. Mən ondan bir xahiş edirəm ki, bu uşaq məsələsində geri durmaq olmaz. Çünki burada nə o qadın mənə maraqlandırır, nə də o kişi məni maraqlandırır. Gələcək üçün, cəmiyyət üçün yetişdirdiyimiz bu uşağın taleyi. Şiddət görəcəkdir. Biz kənardakılara, bəzən deyirik, onun ailəsinə, ətrafındakılara, cəmiyyətin bu dəqiqə təhlükəli bir insan övladı böyüdür. Bu valideynlərin yanında. Bu klaviatura arxasında oturub yazanlar var. Ağır söyüşlər, təhqirlər, insanların həyatını belə deyək. Onlar sosiopatlar da hamısı. Mən deyim, onların çoxu elə bu cür işgəncələr görənlərdir. Vəhşiliklər görənlərdir. Biz həmişə deyirik ki, uşaqlarla əlaqədar ictimaiyyət məlumat verməlidir. Rayon icra hakimiyyəti, qəyyumluq himayəçilik komissiyası haradan bilsin ki, uşağın vəziyyəti necədir? Bax, artıq bu məlumat sənə aktarıma daxil olub. İndi mütləq araşdırma aparılmalı və onun analıq, atalıq, valideynlik hüququndan məhrum olunması, cinayət işi qaldırılması lazım. İstəyərdim ki, onun atasını da, anasını da, bax, o cür əlini, qolunu bağlayıb, onunla betər edəm. Yox, biz şiddətin əleyhinəyik. Biz şiddətin əleyhinə, Yıldız xanım. Doğru deyirsiniz, mən yenə deyirəm. Bax, siz görürsünüz, əsəblərinizi cilovlaya bilmirsiniz. Reklam arasında gəldi, gözləri dolub, deyir, axı bu uşağı niyə layiq olana vermir? Allahım, niyə bu uşağı layiq olana vermirsən? Gözləri doldu. Çünki Yıldız xanım nəvə həsrəti ilə. İnanın, nə qədər ağlamışam o uşağı dünən görəndə. Sənin başın batına belə valideyn. Allaha qurban olun, gör kimə verir evladı. Övladınız övlad həsrəti ilə yanır. O uşağın özündə artıq intiqam hissi yaranır. Əlbəttə ki, o intiqam hissi ilə. O neçə il artıq evlidir, ailəlidir. Amma o aktiv şəkildə öz aqressiyasını cəmiyyətə yönləndirir. Mən bilirəm, Ulduz xanım. İnanın mənə ki, nə qədər ana var, mənə yazıb göz yaşları tökürlər. Xoşqədəm xanım, 10 ildir, 12 ildir, 15 ildir övladımız olmur. Aytən xanım kömək eləsin. Nə qədər insanlar mənə müraciət edir. Mən o həmişə belə uşaqları görəndə deyirəm, ay Allah, vermə o analara uşağı ki, bax, buna bax. Gör. Baxın, uşağın ayağına baxın, uşağın qollarına baxın. Gör, o nəfər bağlayıb. Necə ola bilər? Ürəyi gəlib onu əl. Az yaşlı uşaqdır. Bir Allah. Şükür içində olasın. Qala Mehriban xanıma uşaq versəydi, qurban olma Allaha. İndi necə saxlayardı? Necə saxlayardı? İnanın o uşaq üçün canını verərdi. Götürüb saxladığı uşağı necə Mehriban xanım baxır, onu bir Allah bilir. Gəlmişdi, neçə dəfə nəvəsin gətirdi bura. Dünya gözəli. Kəmalə xanım, xoş gördük sizi. Xoş gördük, xoş qədəm xanım. Kəmalə xanım, sizdən bir rica edəcəm. Onsuz da siz öz işinizi bilirsiniz. Yəni, sizə nə isə rica etməyə ehtiyac yoxdur. Çünki siz onsuz da
Hər zaman uşaqları qorumusunuz, qoruyacaqsınız da bundan sonra. İnşallah. Mən xahiş edirəm, bu uşaq üçün mən də sizin yanınızdayım. Nə lazımsa edək. Amma bu uşaq, mən sizə açıq deyirəm, o valideynlərin heç birində qalmamalıdır. Nə anada, nə də atada. Heç birində. Xoşqədəm xanım. Mən sizə bir şey demək istəyirəm. Məsələ ondadır ki, biz elə bu şəkil yayılandan sonra dərhal axı hüquq mühafizə orqanlarına müraciət eləmişdim və eyni zamanda icra hakimiyyətinə müraciət eləmişdim. Hal-hazırda qadınla bağlı, bu faktla bağlı iş aparılır, təhqiqat gedir. İcra hakimiyyəti də bu yaxın günlərdə sərəncam hazırlayacaq. Və uşağın psixoloji durumu ilə bağlı mütləq qaydada uşaq sığınacağa yerləşdiriləcək. Və biz uşaqla iş aparmalıyıq. Və ola bilsin ki, orada çox şeylər ortaya çıxacaq. Amma ananın da durumu araşdırılmalıdır, sözsüz ki. Bilirsiniz, mən hadisələrdən məlumatlıyam, tamaşaçılara məlumat vermirəm də. Amma nə olursa olsun... Gəlin, etiraf edək. Ana uşağını o şəkildə bağlamamalıdır. Ay, bunu mən hər zaman deyirəm. Səbəbi nə olur olsun. Uşağa bu şiddət göstərilə bilməzdir. Çünki o uşaqdır, o körpədir, o dərk eləmir. Bəli, onu da deyim ki, ana da bunu dönə-dönə deyir ki, mən böyük bir səhv eləmişəm. Əslində, bu gün onun etiraf eləməyinin özü də bir müsbət aldı. Doğrudur, ama... etiraf etməyin özü birdir, amma sabah heç kəs garantiya vermir ki, o ana bir daha uşağı elə bağlamayacaqdır. Bunu siz də bilirsiniz, mən də bilirəm, bu işlə məşğul olan insanlar da bilir. Onun üçün deyirəm ki, o uşağı onun psixoloji tərəfdən nə yardım lazımsa, Narın Uşaq Psixologiya Mərkəzinə yardım edər. Bəli, qaydada biz Narınç xanım ilə istiqamətləndirməliyik və intensiv iş aparılmalıdır. Çünki mən uşağın durumunu görmüşəm. Çünki mənə ata deyir ki, mən artıq həyat yoldaşımla barışıram, mən bir səhv eləmişəm, mən və s. və ilaxır. Siz də, mən də bilirik ki, bu bir bəhanədir. Qınallıq tamam başqadır, bunu hamı bilir. Sadəcə bu efirə səslənə bilməz. Bu günləri uşağın o durumda olmağının əgər bir hissəsi ananın günahıdırsa, ən böyük hissəsi mən tam məsuliyyətimlə deyirəm. Əlbəttə. Ən böyük günahkar atadır. Atadır. Həmişə gətirirlər, atırlar uşaqları qadınların üstünə, çıxıb gedirlər. Necə dolandıracaq, necə oxuyacaq, necə tərbiyə alacaq. Bir də oğlan uşaqları. Bir də oğlan uşaqları. Ona görə də İslam, Kəmalə xan, mən sizə təşəkkür edirəm. İslam bəy də bilsin ki, bu məsələ sizin düşündüyünüz kimi bəsit deyil. Bu ictimailəşibdir və bunun da bir nəticəsi olmalıdır. Hal-hazırda da hüquq mühafizə orqanlarında araşdırmalar gedir. O araşdırmaların nəticəsi nə olacaqsa, İslam bəy, siz də həyat yoldaşınız da ona uyğun addım atarsınız. Reklamlar var. Yoxsa Gülnazın şəkili gəlsin ekrana. Hə, reklamları ayırlaq. Atasının ölümündən sonra babasının axtarışına çıxdı. Mənə 6 yaşım var idi, babam gələndə. Ondan sonra babamı görməmişəm. 29 ildən sonra hansı sirrin üstü açılacaq? Bir məktub aldı. O məktub... Yasin babasına nələri danışmaq üçün onu axtarır. Az sonra sən axtarıram da. Gülnazın şəkli gəlsin ekrana. Abuşova Gülnaz Polat qızı. Axtarışlarımız davam edir. Gülnazla da bağlı xəbərlər gəlir. Gülnaz kimdir? Niyə evdən qaçıb, nələr baş veribdi? Bütün bunlarla bağlı araşdırmalarımız var. Sabah izləyəcəksiniz, amma Gülnaza müraciət edirəm. Gülnaz, qaynar xəttimizi görürsən, bizimlə əlaqə saxlayın. Bil ki, sənin arxanca gözü yaşlı bir qadın var, ağlayır. Bunu unutma. Və bir az öncə Yasinin baxdım anonsu gördük. Yasin anası ilə buradadır. Qalx, Yasin. Babasını axtarır Yasin. Yasin, xəbərim var sənə artıq. Axtarışımız yekunlaşıbdır. Sabah da xəbər verəcəyik. Bu arada yenə də mən xatırladım tamaşaçılara. Həftənin sonunda biz Gəncədə olacağıq. 6-cı gün saat 7-dən 2-yə qədər Cahid Şahbazov sizi göz deməli müayinəsini həyata keçirəcək. 150 nəfər və onların içərisindən pulsuz əməliyyata seçəcəyimiz insanlar olacaqdır. Sayını Cahid Şahbazov özü elan edəcək. Bazar günü
Aytən Səfərova. Sonsuzluqdan əziyyət çəkənlər, ginekoloji problemi olan bütün deməli qərb bölgəsində, Tovuzda, Qazaxda, Samuxda, Mingəçevir, yaxın rayonlar Gəncəyə onlar bizə müraciət etsin. 100 nəfər pulsuz müayinədən keçiriləcək və eyni zamanda ginekoloji problemləri olanlar, sonsuzluqdan əziyyət çəkənlər bir çox xanımlara yardım edəcək. Azərbaycanın bir nömrəli mama ginekoloqu Aytən Səfərova. Bilirsiniz ki, mən də orada olacağım, mən də gəlirəm. Bütün komandamız, Sən Axtaramın bütün komandası orada olacaq. O cümlədən vəkilimiz Şəfiqə Nağıyeva da orada olacaqdı. Çox bura gəlmək istəyənlər var, hüquqi məsələlərlə bağlı, mülki məsələlər, vərəsəlik sonra bir çox məsələlərlə bağlı hüquqi problemi olan şəxslər də deməli, bazar günü biz onları qəbul edəcəyik, qeydiyyata alacaq, onlara da pulsuz, zaten həmişə biz pulsuz yardımlar edirik. Elə işlər var ki, yəni məhkəmə işi bir həkim işi deyil də ki, anında əməliyyat edib onu göstərəsən. Uzun illər, yəni Pakistanlı məsələsini gördünüz, 2 il yarım sürdü, amma 2 il yarımdan sonra nəticə biz göstərdik burada. Yəni, yüzlərlə insana onsuz da hüquqi yardımlar göstərilir, amma orada da hüquqi problemi olanlar, mülki məsələ, vərəsəlik sonra, nə bilim, torpaq məsələsi olanlar var, yazırlar, boşanlar, bəli, cinayət yəni, o şəxslər, elə bax, bu dəqiqə qeydiyyatdan keçin. Bazar günü isə biz saat 1-dən 3-ə qədər onları qəbul edəcəyik, qeydiyyatdan keçin və Gəlmə söz deyim. Kisi mənim, çöp gedirəm, studiyadan gedirəm. Yox, mənim gözüm bir yaxın telefona sataşanda fasilədə bir saytə demək gözüm sataşdı. Orada yəni bu bayaqları mən efirdən getmək məsələmi işıqlandırıblar. Güya mən sizdən acıq eləyib çıxıb gedirəm. Yox, tamamilə səhvdir. Mənim jurnalistlərə böyük hörmətim var. Mən həmişə onlarla işləmişəm. Onları alqışlayıram. Mən xahiş edirəm. Olmayan şeyi yazmayaq da gəlin. Xoşqədəm xanım mənim dayağımdır, olub da. Xoşqədəm xanım mənim çətin günlərimin dostudur, yoldaşıdır. Mənim ondan heç bir, necə deyim, aramda narazılıq, heç bir şey yoxdur. Sadəcə olaraq mən qəbul eləyə bilmirəm ki, evli bir adam öz ailəsini atsın, başqa bir qadınla münasibət qursun. Ancaq ona görədir münasibət, ona görə getdim, başqa bir şeyə görə yox. Deyirlər küsmüşük, mən baxmam. Güya deyirlər ki, biz küsmüşük, yazıblar ki, biz küsmüşük. Mən küsəm sizdən 2013-cü ildə küsərdim. Bəli, mən çıxıb gedəndə. Bəli. Başqa verilişə, başqa kanal. Mən küsmədim ki sizdən. Yox. Harada gördüm, öpdüm, Ona görə də gəldim yenə bura. Harada gördüm, öpdüm, qucaqladım. Harada gördüm, salamınızı verdim. Biz. Haqqınızda heç vaxt bir mənfi kəlimə. Hətta yadımdadır, başqa kanalda mən olanda bir xanım durdu ayağa. Sizin əleyhinizə danışanda mən onu kəstirdim efirdən. Xanıma da dedim ki, çıxın. Bəli, mənə dedilər onu da. Xoşqədəm xanım qoymadı ki, orada sizin haqqınızda nəsə deyilsin. Bəli, qoymadım. Canlı efirdən kəstim, çıxartdırdım onu, yəni. Qoy bilsinlər ki, biz... Əsas tamaşaçılardır. Onlar da bilsinlər ki, bizim aramızda dostluqdan başqa, səmimiyyətdən başqa, necə deyim mi, arxalıqdan başqa heç bir şey yox. Yox. Siz mənə dayaq olmuşsunuz. Dayaq olan insanı həyatda heç vaxt... Əslində, insan itirməkdən qorxmalıdır. Bəli, insan itirməkdən qorxmalıdır. Mən də beləyəm ki, mən də, biz oğlaq da, ikimiz də oğlaq. Oğlaq bürcləri itirmirlər. Onlar dostluqda çox sədaqətlidirlər. Küsərlər, qırılarlar, inciyərlər, amma itirməkdən qorxurlar. Mənim çox dostum yoxdur da, insanlar bilir. Mən o qədər zərbələr almışam ki, çox dostum yoxdur. Bir, iki, üç dostum var, yəni... Onları da həyatı boyu onların nazı ilə oynayıram. Temişəm də çıxıb gedəcəm, nazınızla oynayamıram sizi. Nazları ilə oynayaram onların, dərtlərində, yanında olaram. Niyə? Çünki itirməyə nə var ki? Saniyədir, saniyə. Elə deyil, dövlət. Sabah burada olacaq arzu, söz ver mənə. Birinci günə söz verə bilərəm. Niyə? Çünki biraz xəstələnib inə dərman vurulur. Birinci günə söz verirəm sizə. Belə də mən kiməm o gəlmə. Dövlət, sənin başının altından bir şeylər çıxır. Nədir sən Allah mənə denən görüm? Sən nəsə, dövlət, nə planlar cızırsan, nələr eləyirsən mənə denən? Planı zat cızmıram, başqa nə problem? Kərinə gedmişəm,
ərzə yazmışı, necə lazımdır məktubda göndərmiş hepsi. Əcəb mənim rəkəm. Arzu xəstədir, dövrət. Arzu xəstədir. Arzu xəstədir. İnanmırsınız. Bilirəm. İnanmırsınız. Arzu haradadır bu dəqiqə? Türkanda. Türkanda, aysa. Bəli, bəli. Bir günləri bu sirlər bu xoş qədəmin ürəyini partladacaq. Mən qorxuram ki, studiyada partlanır. Bir də görəcəksiniz ki, bir də görəcəksiniz ki, xoş qədəmin ürəyi belə də susmaqdan, susmaqdan bir hayqırıb, bağırıb bir şeyləri demək istəyir, amma nələrsə mane olur, dayanırsan. Nə bilirsinizsə deyim, problem yoxdur. Yox, arzu sabah gəlsin. Oldu mu? Birinci gün. Söz verdim, birinci gün gələcək. Biraz özünə gəlsin, həqiqət xəstədir, yoxsa elə mən işimdən olmazdım, de gedərdim işimə, gələrdi özü. Arzu gəlməsə Çinarənin axtarışını dayandıracaq. Bax, sənə deyirəm. Çünki bəzən elə mən bu insanları deyirəm, bizə müraciət edir həkimə. Gəlib müraciət edir, indi bizim işimiz televiziyadır, biz bunu burada göstərməliyik. Deyir ki, mən efirə çıxmaq istəmirəm. Siz deyir, bunu həll eləyin də efirdən kənar. Əzizim, mən efirdən kənar, mən dünən bir söz dedim Tərlan məsələsində. Xoşqədəm zəngin olsa, Xoşqədəm niyə buradan xalqa müraciət eləyir ki, kömək eləyin? Xoşqədəm kənarda sağ əl verdiyini sol əl bilməməlidir. Kimsə bilmədən yardım edə bilərəm. Mən insanlardan yardım istəyirəm. O insanların sizi görməsə, haradan sizə yardım edəcəkdir. Ona görə də dövlət. Bir ildir bu işdə axtarışda. Gələcəksən, bir ildir mən qızım axtarmıram ki, siz axtarırsınız. Bilirəm, xoşuna, biz sizə bir söz demirik ki, çox sağ ol deyirik. Həmişə minnətdarlığı bildirmişik sizə. Həmişə demişik ki, çox sağ olun, Allah sizdən razı, balalar sağ olun. Həmişə də sizi müdafiə etmişəm mən. Gördünüz, bayaqları nə deyir? Deyir ki, Şəfiqə xanım deyir ki, sən dövləti, söhbət təkcə dövlətdən getmirək. Bir çox insanları mən burada müdafiə edirəm. Baxmayaraq ki, mən orada Ulduz xanımın və ya bir başqasının yerində otursam, onlardan 5 qat artığını deyərəm. Çünki mən dözə bilməyəcəyəm orada. Sizin yerinizdə olsam dözə bilməyəcəyəm. Mən sizə açıq deyirəm. Nə əsəblərim dayanacaq, nə də fikirlərim başqa cür. Amma mən məcburam, mən aparıcıyam. Mən mövqeyimi bildirməli deyirəm. Amma mən orada olsam fərqli düşünərəm. Amma görsən, mən sənin yanındayam, düzdürmü? Çox sağ olun. Dəfələrlə mən o günləri burada az qala Tahir müəllimlə bir-biri qırdıq biz. Düz tamaşaçı onu görmür. Tamaşaçı buradakını görür də, mən çox şeyləri vermirəm. Reklam arasında əməlli başlı, amma buradakı tamaşaçılar var idi, onlardan bəziləri vardı. Biz bir-birimizi əməlli başlı, yəni, onun üçün gəlin. Solmaz xanım niyə gəlmək xoşdur? Solmaz xanımı nə inirsən sən? Niyə gəlsin bura? Solmaz xanım qızı... Solmaz xanım niyə qalıb bir qıraqlı? Necə? Arxayınçılıqla qalıb bir qıraqlı. Nəyə görə bir qıraqlı qalıb? Solmaz, Çinarə Solmazın evindən itib. Və biz hamımız Solmazı günahlandırırıq. Solmazı, biz hamımız deyirik ki, Solmazın evindən itibsə Solmazdır günahkar, düzdür. Mən günahkar bir insana necə deyim ki, gəl otur efirdə? Gəlməlidir də, gəl nə olub da, necə yəni? Gəl nə olmayıb? İndi mən Solmaz xanımı gedim silah gücünə gətirim bura. Qızını axtaran gəlir də. Qızını axtaran gəlməlidir. Daimi də burada olmalıdır. İndi sabah evi yoxdur. Siz axtaran içərisi xoşqədən falan. Beşinci gündə evi yoxdur. Biz də hərəkət eləməliyik. Bir dəqiqə deyən dövlət. Demirsən, birinci gün burada olacaq. Tamam, birinci gün oldu. Oldu. Sponsorlarımız haqqında məlumatları verim. Baş sponsorumuz Medera Hospitalıdır. Bütün şöbələr Medera Hospitalıda fəaliyyət göstərir. Qeyd edeyim ki, 29-30-31 may tarixlərində neyrocərrah Türkiyədən dəvət olunmuş Dosent Ali Zırh Medera Hospitalında olacaq. Parkinson xəstəliyindən əziyyət çəkənlər müraciət edə bilərlər. O cümlədən 28-29-30-31 may tarixlərində 25 illik plastik cərrahi təcrübəsi olan plastik estetik cərrah Professor Əlirzə Ercogen Medera Hospitalına gələcəkdir. Plastik estetik əməliyyatlar istəyən hər kəs Medera Hospitalına müraciət edə bilər. O cümlədən Medera Hospitalında dietoloq Şəfa Yadigarova fəaliyyət göstərir ki, Ramazan ayı ilə bağlı çoxlu bizə suallar verirsiniz ki, biz necə edək ki, kilo almayaq, necə olsun, yəni həm də sağlığımıza, çünki gecə yemək yeyilir, səhər durub erkən yemək yeyirsiniz, yəni rejim burada pozulur. Necə edək? Siz bunun üçün də dietoloq Şəfa Yadigarova müraciət edə bilərsiniz. 051-819-99-99-da əlaqə nömrəsidir.
bəhsidir. Digər bir sponsorumuz Dolce Gusto. Tam təbii sarı kökdür bu. Mən xilaskarım adlandırıram bunu. Bir çox xəstəliklərə qarşı belə deyək ki, ən effektiv vasitədir. Sağlam insanlarda və indi sadaladığım xəstəlikdən əziyyət çəkən hər kəs də Dolce Gusto-dan istifadə edə bilər. Dolce Gusto-nun sayəsində ürək qanda xolesterin aşağı salır. Ürək damar xəstəliklərinin qarşısını alır. Oynaqlardakı artriti aradan qaldırır. Qanın şəkər balansını normaya salır. İmmuniteti gücləndirir və ən əsası xərçəngə qarşı ən effektiv vasitədir. Evdə oturursunuz, zəng gəlirsiniz 012-929-a birbaşa evinizə gətirilir. Digər bir sponsorumuz Merinos Mebeldir. 1 plus 1 kampaniyası Merinosda davam edir. Gedirsiniz Sənax Darramın adından. Bir yataq dəstə alana bir qonaq dəstə hədiyə edir. Qonaq dəstələrinin də sayı nə az, nə çox. Çeşid 30-a yaxın çeşid var. Yəni istədiyiniz qonaq dəstəni seçirsiniz. Babək Prospekti 64-də Xırdalan şəhər Riyad Ticarət Mərkəzində Nərmanov rayon Əhməd Rəcəbli 29-da yerləşir Merinos. Digər bir sponsorumuz Bəxtiyar Hüseynovun rəhbərlik etdiyi Andraloji Mərkəzdir. Sonsuzluqdan əziyyət çəkən ailələr ki var, mən onlara deyirəm ki, həkimlər, araşdırmalar göstərir ki, sonsuzluğun 70% kişilərlə bağlıdır. Yəni, əgər bugün ailədə bir sonsuz varsa, qadından öncə kişi getməlidir, androloqun yanına yoxlanılmalıdır ki, Türkiyədə təhsil alan, Türkiyədə önəmli xəstəxanalarda çalışan və uzman adını alan Bəxtiyar Hüseynov bir androloq kimi, bugün ən peşəkar androloqlardan biridir Azərbaycanda, o cümlədən uroloji problemlərlə bağlı. Əgər uroloji, androloji problemləriniz varsa, Bəxtiyar Hüseynova müraciət edəcəksiniz 055-694-4050 əlaqə nömrəsidir. Digər bir sponsorumuz Darinkadır. Dadlı, ləzzətli, keyfiyyətli Azərbaycanın öz məhsuludur. Baxın, plitka şokoladları, konfetləri, vafliləri o qədər dadlı və keyfiyyətlidirlər ki, və bu Ramazan günlərində, axşam iftarınızı açanda süfrələrinizin bəzəyi Darinka olsun, çayla gözəl gedir. Almışsınız seç, Mehriban xanım, çox dadlı. Göndərmirlər ki bizə, Darinka, xahiş edirəm, göndərin bizə o dadlı konfetlərdən, şokoladlardan, bütün marketlərdə var. Digər bir sponsorumuz Butam çaylarıdır. Darinkanı nə ilə içəcəksiniz? Təbii ki, Butam çaylarla. Dadlı, ləzzətli, keyfiyyətli, tam təbii tərkibli, xüsusilə də Naxçıvan nanəsinin nanəsi ilə olan çay ki var. Naxçıvan buketi çayı çox belə deyək, xeyirli bir çaydır. Bilirsiniz ki, Naxçıvan nanəsi insanda həzm prosesini asanlaşdırır, qan dövranını yaxşılaşdırır, nəfəsi təravətləndirir ki, mütləq və mütləq almalısınız. O cümlədən Butam Azərbaycan buketi çayını da sizə tövsiyə edirik. Niyə? Çayın tərkibi əsəb sakitləşdirici müxtəlif bitki qarışıqlarından ibarətdir. Bütün marketlərdə var. Digər bir sponsorumuz Narın Uşaq Psixologiya Mərkəzidir. Narın Uşaq Psixologiya Mərkəzi Azərbaycanda akademiya kimi bir mərkəzdir. Bugün ən peşəkar mütəxəssislər Narın Uşaq Psixologiya Mərkəzində işləyir və qeyd edeyim ki, dünyanın müxtəlif ölkələrindən proqramlar gəlir bizim uşaqlarımız üçün. Xüsusilə də mən autizm çox bizə müraciətlər var. Bununla bağlı. Əgər uşağınızın autizm olub olmamasını bilmək istəyirsiniz, diqqətlə qulaq asın. Özünə qapanma, göz kontaktı qurmamaq, ünsiyyətdən qaçmaq, adını çağırdıqda reaksiya verməmək, nitqdə gerilik. Uşağınızda bu problem varsa dərhal Narın Uşaq Psixologiya Mərkəzinə müraciət edin ki, uşağınızın autizm olub olmamasını həmən testlə müəyyən etsinlər. Xalqlar dostluğunda, gənclikdə, 9-cu mikrorayonda və Gəncədə Narın Uşaq Psixologiya Mərkəzinin şöbələri var. Digər bir sponsorumuz Aytən Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Ana olmaq istəyən hər kəs müraciət edə bilər və ginekoloji problemi olan hər bir ana müraciət edə bilər Aytən xanıma və qeyd edim ki, bazar günü saat 7-dən 2-yə qədər Gəncədə Aytən xanım 100 nəfəri pulsuz müayinə edəcək və onların içərisindən həm ginekoloji problemi olan, həm də ana olmaq istəyən bir neçə nəfəri isə seçəcək pulsuz, təmənnasız həm müalicəsi və həm də ana olmaq şansını onlara yaşadacaqdır. Təşəkkür edirəm bugünkü geyimimə görə. Buzovnada yerləşən podium qadın geyimləri dükanına çox gözəl, bir-birindən gözəl geyimlər var əziz xanımlarımız. Ruhəngiz xanımı buradan salamlayıram. Xanımlarımız gedə bilər və gözəl ayaqqabıma görə isə təbii ki, Diva qadın ayaqqabıları dükanına, Mehriban xanım gedin də ora, neftçilərdədir, Əhmətlidədir, can Mehriban xanım, deyə dayı xoş gedəm, heç o haydayam bu dəqiqə. Neftçilər, hə, mən sizə hədiyə edəcəm, ölçünüzü deyin. Xahiş edirəm Şahin, yadıma sal. Çünki Mehriban xanım kimi insanlara biz yardım etməliyik. Özə mən həmişə belə deyək, birazca sındırılmaq istəyən qadınların yanında olmuşam.
Hər zamanda, yəni bu mənim prinsipimdir. Mən çünki qadınam, çünki çox məni vurmağa çalışıblar Mehriban xanım. O qədər əziyyətlər çəkmişəm ki, va siz bir damcı ağlayanda mənim ürəyim ağlayır. İstəmirəm siz ağlayasınız. Ağlamayın. Və Divadan danışırdım, hara getdim, gör. Diva Neftçilər və Əhmətli deməli mağazaları var. Ramazan ayı boyunca 30% bax bu gözəl ayaqqabılara endirimlər var. Gedə bilərsiniz. Riva Otelə təşəkkür edirəm təşkilatı dəstəyə görə və deyirdin ki, atan sənə deyibdi ki, ölüb hə? Anan. Bəli. Anan ölməyib, sevir. Anan ölməyib. Sevir. 16 il bundan əvvəl sevinc atılıbdı. Ata deyibdi ki, anan ölüb, eləmi? Amma ölmüyor.